Bugün Qarabağ'da bizim çok hassas bir dönemden geçtiğimiz bir zaman diliminde böyle hapislerin veya böyle bir hadisenin yaşanmasının bize ne faydası olabilir? Bize hangi katkısı olabilir? Hiç bunu bu cür düşündünüz mü? Bunu bu cür değerlendirdiniz mi? Bugün Ermenistan'ın bize karşı kullandığı en önemli argümanlardan biri nedir? Azerbaycan'da demokrasi yoktu değil. Yani bu yaxşı bir şey değil ki, bu hoş bir şey değil ki. Dünyanın bir çox yerlərində dərs demiş professor və partiya sədrinin Azərbaycanda həbs edilməsi doğru addım deyil. Bu fikirləri Kanal 13-ün efirində çıxışı zaman ilahiyyatçı Əkbər Məcidov söylüyüb. Ümid edirəm ki, bu yanlış yoldan dönəcəklər. Çünki Qarabağda belə bir həssas durum olduğu halda bu cür həbslərin bizə heç bir faydası yoxdur deyə o əlavə edib. Bu mənada Azərbaycanda yaşanan bu məsələlər ürək açıcı deyil. Məsələn, siz konkret olaraq deyək ki, partiya bir partiya başqanından və özəlliklə də partiya başqanı olmanın yanında çox bir iqtisad professorundan danışırıqsa, Qubat bəydən danışırıqsa, Qubat bəyin simasında deyə bilərik ki, Qubat bəy dünyanın bir çox önəmli tanınmış universitetlərində dərs verir. Dünyada bəlli bir ölçüdə tanınmış bir iqtisadçıdır. Bu cür insan daha dəyişik şəkildə dəyərləndirilməsi gərəkirkən, deyəlim ki, ölkənin iqtisadiyyatına katkılar verməsi, yardımcı olması, Azərbaycanın iqtisadiyyatına töhfələr verməsi gərəkirkən, böyle ağla sığmayan insanların həqiqətən əhli vicdanın da vicdanı sızlandıracaq, arğıdacaq argümanlarla bu aqibəti yaşaması heç də doğru deyil. Sadəcə o deyil. Yenə də bir gənc arkadaşımız İstanbul'dan gətirilmiş. O arkadaşımızı da mən uzaqdan yaxından tanıyıram. O arkadaşımız mənə yazılar yazıb göndərdi tez-tez. Dini anlamda, mənəvi anlamda fikirlər öyrənirdi. Ki o arkadaşı da mən bildiyim qədərlə, yəni bizim Fazıl Qasımov, vətənpərvər bir insandır. Və bu cür insanlarımızın bu cür haqsızlıqlarla özləşməsi sözün həqiqi mənasında hani Türkiyədə bir laf var. Bəka məsələsi deyəcəyimiz qədər önəmli məsələlərdir. Umarım, mənim təmənnim odur ki, bir yanlış anlaşılma vardır. Bu yanlış anlaşılma bir an öncə düzəlir. Bu yanlış yoldan dönülür. Çünki Allah aşkına, demin də siz də söylədiniz, bugün Qarabağda bizim çox həssas bir dönəmdən keçdiyimiz bir zaman dilimində böyle hapislerin veya böyle bir hadisenin yaşanmasının bize ne faydası olabilir? Bize hangi katkısı olabilir? Hiç bunu bu cür düşündünüz mü? Bunu bu cür değerlendirdiniz mi? Bugün Ermenistan'ın bize karşı kullandığı en önemli argümanlardan biri nedir? Azerbaycan'da demokrasi yoktu değil. Yani bu yaxşı bir şey değil ki, bu hoş bir şey değil ki. Ve bunlar dünyanın her tarafında da bilirsiniz ki, belli ölçüdə gücləri var, bu cür argümanları yayırlar, bizim əleyhimizə istifadə edirlər. Bu bizim nə dövlətimizə, nə dövləti idarə edən hakimiyyətə, nə o xalqımıza, nə millətimizə baş ucalığı gətirən şeylər deyil.